Nesel indi təqdim eləmək lazım, danışmaq lazım, keçmişəm bu yana, kiməsə söz vermək lazım. Adam deyir, bu yana keçirəm, gəlib dayanır qabağında. Balaca bu, qarnı da iki kişini bilənə. A, keçirəm bu yana, bu tək yenə gəl. Ha, nə oldu, ha, nə oldu, niyə? Allahın əşbə, neyinim mən buna? Axırca bir də yaxınlaşır, mənətsə yaxşıdır. Deyir ki, üstünə mən nə qədər, a, üstünə bu qədər də qoydum. Oxu ki, mən ağlasın. Hele mən ana mahnısını oxumalıyam ve özde el oxumalıyam ki, bu hatta ağlamalıdır. Kim? İnan, inan, inanın, inanın. Gözümden bak, belə belə əsrəm. Bu yandan baxıram, bu dizdi, bu yandan baxıram da bu Çin hərəkətləri nervimdən ölürəm. Nəsə səbrimi basa bilmədim. Dedim, gel bura oxuyacağım sənin için. Demek səhnədir, burası səhnədir. Burası giriş yeridir, kapı buradandır, kapının da bu tarafında stol, puşlet, böyle de şey, Şveçski stol açırlar, orada ayak sınırlar. Neden geçirdim onu bilmiyorum. And olsun Allah'a bu akşamın namazına and olsun. Bunun karnına yumruğu neferi koydunsa, hatta özümün az, istedim elimden. Çünkü olmasaydı, belki de sərf elərdim, gerek olmayıdı. Ama ben yaxşı tutardım. Aparıcı gelip toyun ortasında qonaq döyər, tezə çıxıb bu. Bunun karnına yumruğu neferi koydunsa, tutup kimi. Dedim sen öləsən. Sen bir de mənə yaxınlaşarsan. Allah'a and olsun. Daha başka cür olar. Yaxınlaşma mənə. Neçə kişi sən. Nəsə bunun orada şey elədim. Bu girer içi. Eş demek ki bu dörd oğlu da toyda oturub. Necədir sizin için? Dörd oğlu da toyda. Ben görür ki ben stoldan ki bu adam məni incidir. Başa düşürüm sen, ben stoldan görür da, orada oturup görür ki bu kişi oraya gelirim, gelir dayanır, ne söyleyeyim, görür ki ben de əsəbiyəm, ben onu hiss edeyim. İnanırsınız bu getdi, başım oğlanlar uzak durdu, bey geldi. Bey geldi, ne geldi? And olsun Allah'a, ata bala, dördün, üç oğlu bir de özür, dördün de qovdular koydun. Dedi sen bu məclisə layık değilsin. Siz özünüz, bas atoz, özünüz, atom çıkacak buradan. Tarih getdi. Nasıl böyle onların dördünde ben helal olsun. Bir defa bu doğum günü bir tane de ben toya gitmiştim.